Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Biz şükür yaxşıyıq. Nəsə uzun bir aradan sonra dedim başlayayım. Bir yerdən başlamaq lazımdır. Düzdür, əslində bu başlanğıcı neçə gündür etmək istəyirəm, amma nəsə alınmır. İçimdən gəlmir çəkmək. Biraz da çəkmədikcə də lap adamın əl ayağı soyuyor, heç çəkmək istəmir. Necəsiz? Nə var, nə yox? Mən də paltar ütülürdüm. Dedim, salamlaşım sizlə. Görün, vloguma başladım. Günümüzə başlayaq. Uşaqlar hələ evdədirlər. Böyük Asil baseynə də getməyib. Nəsə soyuq idi. Dünən gördüm, burnu axır Asilin. Axşam deyildi, burnu axır. Biraz da maruz güclü idi. Orxan dedi, maruz var, dedim, onda durğuzma, heç getməsin, ən yaxşısı. Çünki təzə sağalıb, biləb gedəcək, yenə kribi gücləndirəcək. Görcək, yenə mənə salacaq. Məndə ki, bu dəfə vabşı çox uzun çəkdi kribi. Belə. Yemək pişirməyəcəm, dünəndən yeməyim var. Qalıbdır. Dünən Gülşən gəlmişdi bizə. Biraz oturduq uzun aradan sonra. Çoxdan idi bir-birimizi görmürdük. Heç, yəni, onsuz vlog çəkmirdim. Elə heç, yəni, çəkmək də niyyətinə düşmədim. Dedim, rahat-rahat oturaq, şöhbətdəşək, dərddəşək. Çoxdan idi, görmürdük bir-birimizi. Yeni kanalımda böyük video paylaşmışam. Yəni, əslində, siz də dünən izləmişsiniz. İzləyənlər dünən izləyib. İzləməyənlər də Lamiyənin günlüyü yeni kanalı. Hələ abunə deyilsəniz, abunə ola bilərsiniz. Orada da fərqli hərdən bir videolar paylaşacağım. Arıqlamağım haqqında video paylaşmışam. Dünənləri biraz necə arıqlayıram, nə edirəm diyetada, onun haqqında danışmışam. İstəyən o kanalıma da abunə ola bilər. Buradan eyni paylaşımlarımı oradan edirdim. Amma sonra bir müddət sonra gördüm ki, çox sahadını falan vermir YouTube. Düzdür, belə telif falan gəlmir. Çünki özüm o telifi qoymadığım üçün problem olmurdu. Amma YouTube eyni videonun sahadını vermirdi. Çox az verirdi. Düzdür, bu axır vaxtlar onsuz bu. YouTube var şey, nə istəyir bizdən bilmirəm, amma tamamilə getməyimiz istəyir, nədir, biz də çox üzdüyük, ilişib qalmışıq, getmirik. Bizi buradan qavalamaq üçün əlindən gələn edir, amma biz də getmirik ki, getmirik. Belə. Nəyəsə, mən də onda dedim ki, fərqli bir şeylər paylaşım ən azından orada. Həm insanlar da iki yerdən eyni şeyə baxmış olmasınlar. Kanalda belə aktiv saxlaya bilim də. İnstagramda da varam. İnstagramdan da mənə takib edə bilərsiniz. İnstagramda da yenə Lamiya günlüyüdür. Belə. Prosto mən ü, ə bu hərfləri istifadə eləmirəm kanal adlarımda. Bəzən ü hərfi, ə hərfi, yəni tam Azərbaycan dili, Azərbaycan hərfləri ilə yazırsınız adımı. Ona görə də çox yerdə tapmırsınız. İnstagramda, məsəl üçün, çox fərq olubdur. Mən yazıblar ki, adım çıxmır. Halbuki, Lamiyənin yazan kimi Lamiyənin günlüyü kanalım İnstagramda da çıxır, YouTube-da da çıxır. Hər yerdə, yəni, tez çıxır qarşıma. Yəni, mən özüm axtaranda görəm ki, o dəqiqə çıxır. Sadəcə, çox adam ü hərfi istifadə edir, ə hərfi istifadə edir yazanda, onda YouTube, İnstagramda çıxatılır. Həmişə ingilis hərfi ilə yazın, sadəcə ü yerinə u yazın, ə yerinə e yazın, çıxacaq.
Высоти из шести вафельных тортиков. Не знаю. Gör nə vaxtdandır. Mən video çəkmirəm. Hələ çəkəndə də sən də görsənmirsən. Sənin də fanatdan darıxıbsan. 2 3 5 gün çəkməmişdin. Sən nə bilirsən mən 2 3 5 gün çəkməmişdim. Hə? No premier. No premier. No. Mən də o gün canlaşmışdım. Deyirdilər ayağını çək. Prosta ayan çək. Ayan da ki, əvvəlki kimi yekəlibdir, nədir? Sən nə danışmaq istəmir, nə əvvəlki aktivliyi yoxdur üstündə. Eliyyətəm danışaq deyil. Niyə eliyyətəm imeyini? Eliyyətəm vəlib mi olacaq? Nə olacaq? Vəlib. Vəlib mi? İndi vəlib mi yoxdur? Yox. Bu jilet çox qəşəkdir, yaraşırdı, amma çox tiftikləndi üstü. Partiya dayanır eləyirdi. Əslində bu adnaraz bir lezvalarla belə üstünü belə təmizləyir. Düzdür, bunun spesiyalini tiftik təmizləyəndə bir şey var. İndi bizdə yoxdur. Mən mağazinlərdə baxmışam, gözümə dəyməyibdi. Bilməm harada var. Bu əslində təmizləmək olar, amma bilirəm ki, təmizləyəcəm yenə. Məsələn, partiya dayanacaq eləyəcək, yenə tiftiklənəcək. Və geyinir də. Bu el geyinsin. Özün də xoşuna gəlir. Ayan da saç modeli, telləri uzanıb, belə bir şeylər olub, özünün də çox xoşuna gəlir. Mən də Ayan oxşamağa qərar vermişəm. Dərdən. Amma alınmır, Ayan kimi gözəl olan bura. Heç kəsi indiyə qədər Ayan, paftarit eləməmişəm. Heç vaxt sevməmişəm, kimsə elədiyi bir şey çəkərdiyəm. Amma səni oxşamaq istəyirəm, səni elədiyi eləyirəm. Nu, görmürəm. Oxşamıram? Yox, sən. Mənim ki, alınmıyor. Mən görmürəm, tıpkı sən saçını kraskını eləmişdim. Mən də sivetliydi. Sən də belə sivetliydi. Mən də kraska qoymasaydım, mənim də saçım bəlkə belə olardı. Rıjik. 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 Çox iyi, rıjiyam. Rıjik, koşuçka. Rıjik eləsən. Yox, anam, mənə yaraşmır. Bir dənə KV-nə baxmışdım. Deyirdi, bir dənə Qafqaz blondinkalarının qaşı qarı olur. Ona görə dedim, mən Qafqaz blondinkası olmaq istəmirəm. Qafqaz blondinkaları deyib, bir dənə onların qaşları qarı olur. Yəni, nəsəşi blinding olmadıqları üçün, ax, sarışın olmadıqları üçün, saçdan sarı eləyirlər, qaşları qara qalır. Mən ondan almaq istəmirəm. Mən istəyirəm kareşinli olsun. İtirət ki, o da ki, belı. Yəni, sən saçın kareşinli olsun. Yavaşıyam. Yaşı. Çox xəsibi oldu ki, işe yasın deyin adım belə yekə kılgışıraşdı. Ayan, sən hələ 9 yaşın var, Ayan. Bu yekədə qurgulu sırqa. Həyvan, çocuğum. Ayana Aysələ sırqa almışdım keçən yayda da, yəni ad günündə. Belə çox böyük yox, belə balaca uşağa görürüm, razmiyyənə. Qırdı, itirdi bir tayını. O bir tayda təkeş qalıbdı. Nətər düşdü, itdi, tapılmadı. Basin, çox şeydir, papaq taxırlar, çıxarırlar, sırqalar itir. Mama, mən istəyirdim demək. Nəmin? Anam. 20. 20 səs qoyur. 20. Yaxşı, şu, paka. Paka. Bu işin yüksəyə çəmişəm. Niyə? Tölkə liyətəm. Mama, abı bu liyətədə gedə deyək nə nəzilə? Nə bu? Nə üçün? Uşaqlar məktəbəm yolu saldıq, indi özümüzə yemək hazırlayıram, abidimizi yiyək.
indi sürücü götürürdüm buradan. Bunu size istedim göstereyim. İsteyen alabilir. Mən çoxdan idi belə bir qab istəyirdim. Məsələn, fix price da var idi. Enliləri, çox böyüklər enli idi. Balacalar da həl vermirdi mənə. Bura qoymaq üçün unumu meşokda qoyurdum. Buralara un tökülürdü. Nə qədər silsən də yenə elə hər meşoku tərpətdikcə un tökülürdü. Mən balaca qaba istifadə edirdim. 3 litri idi deyəsən. Neysə çox az tuturdu da unu. Sonra dediğim kimi çörek pişmeye başlayanda meşok koydum. Bura meşoklardan da tökülürdü. Fix price'da gördüm. Bu 18 litrelikdi. Var idi 30-27 litri. Estağfurullah 27 litri var idi. Onun kapağı belə, belə bu rəngdə plastik iki tərəfdən belə gəlirdi. Örtülürdü. Belə tam keyfiyyətli deyildi. Həm də o deyəsən biraz bundan enli idi. Bura heç bəlkə də yerləşməyəcəkdi. Bu tam buranın rəsmi yerində oldu. Çox qəşəng. Heç həqiqətən də təxmini fikirləşdim ki, bura girər. Elə yaxşı ki, buna almışam. 18 litr tutur. Mən də elə onsuz alanda unu 2 dənə 10 kiloluq alıram da. Yəni 20 kiloluq. Lap belə onda baş 18 litrin hamısı məncə gedər bura. Getməyəndə də bir balaca lap artıq qalsın həmin günü. Yəni xəmir yoğuraram. Tam mənim istədiyim kimi qabdır. İstədim bunu sizə göstərəm. Fix price-dadır. 300 rublə almışam. Çox yaxşıdır. Siz də istəsəz ala bilərsiniz. Onu istəsəz un yığın, pesox istəsəz pesox yığın, iqruşka istəsəz iqruşka yığın. Düzdür, bunu belə buradan un dolu bunu buradan götürmək məntiqsiz olar. Çünki bu elə də gücü yoxdur da bu plastikin qab ruçkasından belə yapışdırıb qalxasan, yapışıb qalxasan. Amma belə qəşək çib örtülür ağzı, çox qəşəkdir. Belə rahatçılıqdır. Sollarımı da elə orası boşluğa qoymuşam. Onlar da gözə görsənmir. Belə rahatdır. Görürsünüz, şey. Uşaqdır. Getdikcə günlər uzanır. Belə də olanda adamı yavaş-yavaş belə yazı və səs hissələtdir. Düzdür, maroz güclüdür. Havada belə günəş olmağına baxmayın. Çox güclü maroz var. Kəsir maroz. Yenə də o günəş insan içini istedir bir başqa cürə. Günlər uzanır deyə hava gec qaralır. Yəni o belə adamı xoş gəlir. Qızlar, indi yadıma düşmüşsən, sizə onu demək istədim. Düz çoxdan da vlog çəkmirdim. Hey şampuna gözüm sataşanda deyirdim, vlog çəkəndə deyim sizə. Çünki bir nəfər də yazmışdı ki, şampun necə olsa denə biz də alaq. Onu deyim ki, bilmirəm, saçlar fərqlidir, insanlar hər an bir dərisi var. Mənim heç xoşuma gəlmədi. Saçımı çox quru elədi, həddindən artıq quru elədi. Quru eləməyindən əlavə mənim üçün problem deyil, quru olmağı, yəni mən saçım quru saçdır, amma yəni normal daranır da, yəni belə dolaşar, neyə yox. Sadəcə iyisi saçımda məsələn, mən hər gün saçımı yuyuram, bəlkə saçımı pis öyrətmişəm, yəni bilmirəm, bir gün keçəndə, yəni maksimum bir gündən bir yuyaram. Bir gün keçirdi, mən başım sanki belə bir həftənin çirkli saçı kimi görsənirdi, həm belə normalda məsələn şampun öz belə iyisi belə vurardı adamı, onda elə bir şey yox idi. Bir də başım, bilirsiniz nə tərdir, bir gündən sonra saçı neçə vaxtı yuyulmaz, yuyulmaz, yağlanır, mən hətta saçım heç vaxt yağlanmaz. Yəni normal saçım heç vaxt yağlanmır da, yəni onu demək istəyirəm. Belə də yağlı oxşamır, yağlanmır, amma sanki adama elə gəlir, yağlanır, o saçın dibləri belə ağrıyar, məsələn, rezinlə yığarsan saçın dibləri ağrıyar, bax, elə bir ağrı olur başımda. Yəni, onun görə durdu orada, ta işlətməyəcəm, bir neçə dəfə şans verdim, dedim, bəlkə bir dəhə də yuyum, bir dəhə də yuyum, belə-belə, yox, yəqin ki, böyük ehtimal atarım o yana, heç xoşuma gəlmədi, belə-belə deyim. Almayın. Elə mən belə Türkiyənin olub və hətta bu ucuzluqda olduğu üçün elə mən də belə fikirləşmişdim ki, yəqin ki, heç yaxşı firman şampunu deyil. Elə həyləymiş. Ayana yemək verim, də
yazıq bayaqdan məktəbdən gəlib, mənə yemək yeməyib.